Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Dostlar, gördüyünüz kimi biz məşət turnantıları olan bir yerdəyik. Dostlar, bura Balaxanın zibilxanası deyil. Bəlkə də səsinişə baxanlar elə bilər ki, bura Balaxanın zibilxanasıdır. Ancaq elə deyil. Nəzərinizə satdırım ki, bura 140 min əhaliyə və 44 kəndə xidmət göstərən Ağcabəd rayon xəstəxanasıdır. Dostlar, bura bunların hamısı tip turnantılarıdır. İnandırım ki, bir aydan çoxdur ki, burada bu vəziyyət bu vəziyyətdədir, dostlar. Gördüyünüz kimi qapalı bir böyük otaqdır, 7-8 metrdə boy olar. Ancaq o otaq turnantılardan dolu olduğuna görə içəridə yer yoxdur. Yığırlar çölə, əlinə gələn hər kim nə əlinə gəlir, gətirib tullayırlar bura. Tip tullantılarıdır, zibildir, hamısı paket-paket yığılıb. Yəni, bu xəstəxananın salatlı nümayəndələri görünür ki, bunların gözü kordur. Amma pul çıxan bir şey olsaydı, yaxşı görərdilər. Yəqin ki, başları qaçıb işə insan götürməyə. Yəqin ki, nə baxsa görərlər, dostlar. İnandırım ki, əgər bunların imkanı yoxdursa, biz dəstək ola bilərik. Dostlar, bu belə bir vəziyyət, inandırım ki, azmazaqlı bir vəziyyətdir, dostlar. Bax, gördüyünüz kimi, yəni buradan üzümü xəstəxananın salatlı nümayəndələrinə tutub deyirəm. Söz deyəndə də deyirlər ki, böhtan atınızsınız. Görürsünüz da, gözəl izləyicilərimiz, gözəl Azərbaycan xalqı. Baxın, Ağcabədi rayon xəstəxanasının fəaliyyəti bundan ibarətdir. İt ölür, iylənir, 10 günlərdən qalır, götürmürlər. Deyirlər ki, böhtandır. Bura baxın da, gördüyünüz kimi, yəni bu xəstəxananın həyəti, inanırsan mı, biz bərbat vəziyyətdədir, yəni xahiş edirəm, Səlahiyyətli nümayəndələrdən, Ağcabədi rayon xəstəxanasının həkimlərindən, əgər imkanınız yoxdursa, inandırım ki, səmiyyətimlə düz deyirəm, biz sizə dəstək ola bilərik bunu götürməyə.